Yıxılan ağlamaz. Müəllif Gülşən Behbud. Şeiri səsləndirdi Yunis Qaraxanlı. Yıxılan ağlamaz deyib atalar. Yıxılan ağlamaz deyib atalar. Ürək çat veribdi. Ağlamıram ki. Hamar yollarıma daşlar düzənlər. Hamar yollarıma daşlar düzənlər. Toza çevrildilər. Anlamadım ki. Ağrılar, acılar hədiyəm olub. Hər kəsə beləsi qismət olmaz ki, nifrətim, sevgim də sonsuz olubdur. Hər kəsdə iradə, məqsəd olmaz ki, yuxusuz gecələr şahidim olub. Yuxusuz gecələr şahidim olub, Tanrıma etdiyim dualarımla dil nəyə vərdiş edibsə odur. Sonradan etdiyi vərdiş olmaz ki, sonradan etdiyi vərdiş olmaz ki, olmaz ki.